Salam, hörmətli və dəyərli dostlarımız, hər birinizin hər vaxtınız xeyirli, uğurlu olsun. Hamınızı salamlayıram. Əziz dostlarımız, bu günlərdə biz şəhid Cəmaləddin qardaşımız və şəhid Cəmaləddin qardaşımızın əmsi oğlu, hər iki əm oğlu şəhidlərimizi istəyirəm çəkəm, izləyicilərimizə göstərəm. Ağcabəli rayonunun Kürdlər kəndinin şəhididir hər iki şəhidimiz. Allah ruhlarını şad eləsin. Bax, elə qapıları da, bax, görürsüz, yan bayandır. Bax, bir qapı buradır, bir şəhidimizin evi, bir bax qapı da buradır, öz əmsi oğlunun evi. Burada çəkilişdə də olmuşduq bir dəfə, yəqin izləyicilərimiz xatırlayır. Allah bütün şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Məkanlar cənnət olsun. Allah yaxınlarına, doğmalarına səbir dözüm versin inşallah. Bax, bu qardaşımız da vətən uğrunda canını fəda edib. Allah bütün şəhid ailələrinə səbir versin. Elə gəldik ki, bu günləri şəhidimizin anasını bir ziyarət edib, izləyicilərimizə bir çəkiliş göstərək. Əziz dostlarımız, bax, burada bizim şəhid Əmraq qardaşımızın şəhid otağıdır. Allah ruhun şad eləsin, bütün şəhidlərimizin ruhu şad olsun. Allah ailələrinə səbir dözüm versin. Allah xalqımıza bir də pis gün göstərməsin. Bu analarımıza Allahdan səbir dözüm diləyirik. Allah xalqımızı qorusun. Allah yenə bütün şəhid qardaşlarımıza qəni-qəni rəhmət eləsin. Sağ olsun, bugünkü gündə Zahir əmi də, Sevinc ana da bizlə bərabərdilər. Zahir əmi. Həndə öz növbəmdə bu günləri Əmraq balamızın evinə gəlmişik. Bildiyiniz kimi onun atası da rəhmətə gedib. Yəni oğlunun bu dərdinə dözmədi, atası da rəhmətə gedib. İndi Əmrahın evinə gəlmişik, evin ziyarət edirik. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Cəmi şəhidlərimizin məkanı cənnət olsun. Bu oğullardır ki, o 30 il işğal altında qalan torpaqları, bax, bu oğullar öz qanları ilə, öz canları ilə o torpaqları azad elədilər. Yağı düşmənlərin əlindən aldılar da o torpaqları. Öz qanları ilə, öz canları ilə. Qolun qılçın itirmiş qazilərimiz var. Allah şəfalarını versin. Amin, amin. Allah ömür versin onlara da. Yəni, bax, bu uşaqlar, o torpaqları, bu uşaqları azad elədilər. Ona qədər bizim analarımızın, bacılarımızın, Azərbaycanın qadınlarının ləçərləri ermənilərin tapdağı altındaydı. Amma bu oğullar bu günləri o ləçərləri tərtəmiz öz xalqına, öz analarına, bacılarına qaytardılar. Allah hamısının yerin cənnət eləsin. Amin, amin Allah. Əziz dostlarımız, bax, bizim şəhid Əmraq qardaşımızın otağıdır. Allah ruhunu şad eləsin Əmraq qardaşımız və Əmraq qardaşımızın timsalında bütün şəhid qardaşlarımız Allahdan rəhmət diləyirik. Allah yaxınlarına, ailələrinə səbir versin. Şəhidimizin atası da dünyasını dəyişibdi. Şəhidimizin anasını inşallah Allah qoysa indi danışdıracağıq. O, bu da şəhidimizin atası ilə olan rəsmidir. Allah ruhunu şad eləsin hər ikisinin də. Bütün şəhid qardaşlarımıza Allahdan rəhmət diləyirik. Bax, elə burada da şəhidimizin şəxsi əşyalarıdır. Baxın, istəyirəm izləyicilərimizə göstərim, hamı görsün. Allah ruhunu şad eləsin. Bloknotudur, saatıdır. Bax, burada balacalıqda anası ilə çəkdiyi şəkildir. Sonra bax, burada medalları var. Döyüşdə fərqlənməyə görə medalı ilə, vətən uğrunda medalı ilə, Füzulinin azad edilməsinə görə aldığı bir medalı var. Allah bütün şəhid qardaşlarımızın ruhunu şad eləsin. Biz həmişə, hər zaman bax, bu şəhid qardaşlarımızla qürur hissi keçiririk, qürur hissi yaşayırıq ki, vətənimizi, torpağımızı işğaldan azad edən belə oğullarımız olubdur. Allah hamısının ruhunu şad eləsin. Elə bax, burada da sürəkli müqəddəs bayrağımız asılıb, üstündə də şəhidimizin, Əmraq qardaşımızın şəkili. Allah ailəsinə, doğmalarına səbir dözüm versin. İnşallah indi keçib anamızı da eşidəcəyik. Anamızı da istəyirəm çəkilişdə göstərim, izləyicilərimiz görsün. Allah ruhun şad eləsin bütün şəhid qardaşlarımızın. Allah yaxınlarına, ailələrinə səbir dözüm versin.
Böyle bizim şehit kardeşimizin anası da buradadır. Allah ruhun şad eylesin. Otur ana, otur. Narahat olma, otur. Allah sabrınızı versin. Allah şehidimize qəni qəni rəhmət eləsin. Məkan cənnət olsun. Hamımızın balalarımız Allah rəhmət eləsin. Qəbirlərin uğruna olsun. Allah bütün analara da səbir versin ki, balamızın dərdini çəkək. Ürəyimizə qüvvət versin ki, balalarımızın arxasınca gedə bilək. Mənim ən böyük arzum odur ki, özümü yada salmıram. Nə eləsəm balam üçün eləyim ki, heç olmasa qəbirdə rahat yatsın. Allah haşad eləsən. Elədir. Hamımız çalışırıq ki, şəhid qardaşlarımızı yaşadaq. Allah Əmrah qardaşımızın da ruhunu şad eləsin. Allah siz analara səbir versin ki, bu şəhid qardaşlarımızın adını həmişə yaşada biləsiniz. Allah Əmrah qardaşımızın da ruhunu şad eləsin. Əmrah qardaşımızı da elə sizin dilinizdən izləyicilərimiz tanısa yaxşı olar. Məktəbdən sonra nəsə bir işlə məşğul olubdumu, döyüşənə tərk edib. Məktəbdən sonra, əskəriyə gedəndən sonra baş alıyorum. Bu özü öz xoşu ilə əskərlikdə yazılıb maxiliyə. Demək bizdən gizləyibdi. Elə bilə gələndə dedi ki, söyündü elə dedən, onun qurbanıza da kəsdi ki, mən heç razı öldüm, onu əskərliyə də yoxsanma. Dedi ki, ana, o elə şey olar, mən əskərliyə getməliyəm. Özü Tovuza düşdü, elə bu sitədən ən döyüşdü Meşəliz adına. Korpusuna düşdü bu. Ən elə bilən erməninin gür yeri, daimi döyüş olan vaxtı getdi, orada oldu. Elə bilən ki, sonra da orada yazılıb, mən bu gələndə dedi ki, ana, yavaş-yavaş dedin, ama çox elə söyləməyə, mən orada siyahıya düşmüşəm. Dedim, nədənsə sən, mən sən əskəriyə qoymurdum, bala, elə şey olar. Dedi, ana, sən Allah danışma. Dedim ki, bala, mən xəstəyəm, valla. Sən gitsən, mən öləcəm. Anan ölsün, bala. İş getdən, mən ölmədim. Allah sağ olun. Dedim ki, get bəyinə. Dedi, ana, valla, 3 illikdi. Sən bana deyirdin, sən əskəriyə gedəndə də öləcəm. Amma deyi, gəldim, çıxdım. İndi dedi ki, ana, valla, gedəcəm. Tam mən de dedim, mən xəstəyəm, dedi, ana. İndi sən varsan, deyim, mən həyatımı qurmayayım, mən de evlənəcəm. Oğul uşağı yəs olacaq. Mən de istəyirəm ki, uşaqlarım rəis dediyi kimi yaşadım. Ta elə dəyəndən sonra mən heç nə demə, heç nə demə, getdi, elə ili tamam oldu, dedi ki, ana, Obskaya bıraxırlar bizi, bir ay gəlib qalacağım evimizdə, ay toba bala, elə bildim ki, amma həftədə 3 dəfə gəlirdi evə. Həftədə 3 dəfə gəlirdi, özümü dedim, nə yaxşı bu uşağın işini vurmadım, biz də o qədər yaxşılaşmışdı, onların təlimi zadı, hamısı yaxşı gedirdi. Uşaq tamam dəyişmişdi, elə bilən olmuşdu, bir idisi olmuşdu, 3 dənə uşaq. Öz-üzümə həmiş ona baxanda, qadınam, bax, danmıram. Öz-üzümə həmişə yerə baxırdım, amma kəş ki, möhkəm deyirdim. Deyirdim ki, bala, gözümdəki düşsün yerə. Amma demirdim, ürəyimdə deyirdim, gözümdəki düş yerə. Uşağa diqqətlə baxmırdım ki, ona gözüm dəyər. O qədər uşaq dəyişilmişdi ki, elə sənə orada getdi. Telefonda dedi ki, ana, bizim obskamız tavizyə qaldı müharibədən sonra. Da mən də elə gözlədim, nə bilim, ağlıma da gəlməzdi ki, Əmrah öləcək. Elə bilsəydim, elə olsa da özüm dövlərdim. Amma mən nəfər olduysa yaşadım da. Müharibədə hansı tərəflərdə döyüşdü orada? Müharibə deyib, birinci bu Əmrah zada düşmüşdü, Şəmkirə o zadda. Deyə bu maxillikdə 4 ay orada işlədi. Sonra yerini dəyişdi, gəldi, evə yaxın olsun deyil. Gəldi, deyil, o zaten Beyləqana, Beyləqanda kurs var. 181. Hə, 181-dir, o general Mayıs Bərxadarovun, hamısının Əmrahda, özün gördüyündən Əmrahın hamısının şeyi var, onlar Əmraha tərif zadı veriblər. Tərifnamələr var. Hə, tərifnamə. İki generalın ikisini də müharibədən qabaq, onun təliminə baxırlar, türk komandörləri ilə. Əmrhan onların ikisindən də tərifnaməsi var. Mayıs Bərxadarovdan da, bir də o birisi generaldan da. Amma o general deyil, parkovnikdir. Onların ikisindən də Əmrhan seçilmiş zadıdır. O da getdi deyə bu Füzuli tərəflərə döyüş edənə gedib düzdür, bizə boyun almadı. Elə tez-tez zəng eləyirdi, hamı soruşurdu deyib, mən haradasam? Müharibə edən o piketlərin hamısı boşalmışdı.
Dedi ki, ana, biz yemek pişirilen yerdeyiz, hala axıracan ama, ama keşfete yazıldan demiştim ona. Dedi ki, müharibədən 3-4 ay qabaq, ana, biz yazıldık keşfete. Dedim, Əmrə, hiç bilirsən keşfiyat ne demektir? Dedi ki, ne bilmirəm onu, əsker itirsən olmuşam, mən olmuşam. Dedim, valla, keşfiyat həmişə qabaqda gedənə deyirlər. Dedi, ayında hele şey yoktu, deməyinə mən Allah'dırmış. Dedim, de, hele şey nəzir ana, valla, yiyir, onca yatır, deyir o. Belə qanun korpuslarında. Elə yaxşı da gəlirdi, elə üç obada yemeği hazırlayırdım, zəng edirdi ki, gəlirəm. Deyirdi, ana, valla orada yaxşı istalavoylar var, nə bilim, yemek pişirilən yerlərdən, ha, özlərinin xüsusi özlərini deyil. Bütün dedi, sallat dönüyə, biz elə nə olsa yaxşı yer içirik. Amma özüm də görürdüm ki, uşaq yaxşıdır, ha, elə bilin, yaxşısın. Hükümet yaxşı baxırdı onlara. Döyüş vaxtı hala, iki dəfə şəhid xəbəri gəlib, amma şəhid olmadı. Dəfə, hə. Elə müharibə başlayan günü, demək, o Polatda da afət var, onun da oğlunun adı Əmrahdır. Əsli bizim kətdəndir gəlin. Deməli deyirlər ki, Əmrah miniyə düşüb, müharibə olan günü. O da öldü bana. Hə, hala o birinci gün, elə bilirlər ki, mənim oğlumdur. Sonra, bunlar yığışdı, getdi, hə, ma demədilər, ana, elə bilmək ki, hə, demədi, hə, afət bu kətdən onun anası. Dedilər, deyirlər ki, Əmrə, hə, anası kütlərdənimiş deyib bu kətdən. Deyirlər ki, hə, kütləri uşaq miniyə düşür, demək deyiblər ma. Amma bu yığışıb gedəndə mən dedim, harayacaqsınız, dedilər ki, bəs gedirik, ana, Əmrə təsən yaralanır. Dedim ki, mən də gedəcəm. Hə, dedilər, nə, dedim, elə əsas mən getməliyim, ana. Bəs balamın hayına mən getməyim. Amma ağlıma gəlmədi elə bilinən ki, ona nəs olar. Hə, getdik, zada çatanda deyir Hüsnüyə. Atasına dedim ki, amma atası gir, hamısı elə şok deyirlər. Dedim ki, sən Allah telefonda bir Əmrə yıx, mən səsini işitdim onun. Əgər yaralıca, deyirsən yaralıca, bizi alı dəyəcək. Telefonu zəng elədik, telefonu açdı. Açanda telefonu mən qapdım, aldım atasının əlindən. Dedim, Əmrə, hardasan? Dana belə həyəcanı, həyəcanı. Dedi, ana, nədir ki, burada, buralardayım, nədir ki? Yenə də demədi, müharibədəyim. Dedim ki, bəs deyirlər ki, yaralan, dedi, amma gördüm ki, yavaşca danışır. Dedim, işitdim ki, yaralanmışsan. Dedi, ana, onu kim deyir sizə? Dedim, mən yığışıb gəldi, yığ oldu. Dedi, ana, ma, dedi, çamaqda yığ, bura nə gətirirsən? Deməli, orada güclü müharibə gedirmiş deyim. Dedi, ana, atamın canı üçün heç nəyim yoxdur. Amma səsindən də bildim lan, ha. Gümrah, belə, yaxşı, hə. Elə ondan sonra, dedi, bizə deyirdi, qayıt gəlir, ondan sonra gündə telefonla danışdı. Ta Allaha şükür eləyir, qayıt da. Həmin gündə çətlər boşalıb buradan. Qiyamadan adı, hamısı buradan gəlib keçir axı. Hamı boşalıb, amma mən buradaydım. Dana elə bu evdəkilərin də çoxu getdi, qovun əqrəbə, nə bilim. Hə, bu işə mal edir ki, biz də gedik. Dedim ki, mənim əgər müharibə varsa, mənim oğlum, minamiyyotların, pleomiyyotların qabağında olula, mən min il qalıb kətdən yetmədim. Nə qədər, o da mayor o da qaldı. Biz də çıxmadık. Hə, dedim, mənim balam orada olula, onda var 21 yaşın içindədir bala. Əsgər yıqlardı, elə qutaran kimdə getdi orada, hərbi də işə girdi. Yaxşı da dostlar vardı, elə yaxşı da. Elə xasiyyəti var deyilir, hamı ilə mihribanıdır. İkinci səfərdə başqa... İkinci səfərdə ondan iki həftə sonra xəbər çıxdı ki, bir-birini ağızdan ağızdan, amma kəndə damısı rayonda olurdu. Ha, elə bilən dedilər ki, mən də gedirəm, bu rəhmətli Camaləddin Türbəndən olub. Şəhid olub, elə onun yerinə gedirik, yasına gedirik, gedib gəlirik. Həm də kətdə də dayanmaq mümkün deyildi, ateş çoxudur. Getdi, o da dedilər ki, Əmrə yaralanıb. Bir də, ay Allah, o nə işidir? Elə mənə mən öz oğlumun iki dəfə yasını saxladım, amma üçüncü də inanmadım, deyim, balamla vidalaşa bilmədim. Dedim ki, yox, bu da yalandı. İndi kimdirsə, çünki balamın üzünü heç kəs görmədiyin, o başdan zad almışdı, üzbəyüz döyüşdə. Üzdə harada, o Hanyan səddinin yanında. Onların böyüyün hamısı qırılmışdı. Qalırsa da az qalır. Hamısı da bilirlər Əmrə, nə tər döyüşçü oldu onun üzü. Əmrətdə qıran tam yoxdur, nə də o sinədə atırlar. Bax, onun bir şey yoldaşı qalmışdı, söhbət edilmiş ki, bu atasına.
Deyirmiş ki, o silah şişe nəfərdə vardı. Hansımız dəysə, yaşıl ışıq yanırdı. Əmrah o qədər dəyək qatırdı ki, atan kimi onun silahını yaşıl ışıq yanırdı. İndi mən həmişə deyirəm ki, kaş balamın silahı tapılıydı. Orada neçə dəfə o hədəfə vurursa, onun hamısı orada qeyd alınır, bax o silahda. Onda bilinəcək ki, kim yaxşı döyüşçüymüş, nə bilim, düzdək hamının yaxşı döyüşçüdür. Amma mən balam qorxmuşdan, üzbəz döyüşdən qorxmuyor. Daha müthişdüyü atırmış, ona deyirmişsə ki, aşağıdan at. Deyirmiş ki, yox, bu silah nə tər qurulursa, o geri helə qurulur. Bax, o saat onun yaşı işin yanılmış. Nə deyim, bala? Allah ruhunu şad edəsin, amısın. Amin, bala. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin, amin. Ruhu şad olsun. Bazarını sabah eləyəsən inşallah. Hə, inşallah. Üçü gündə şəhidlər nəsə çatmır, nəsə imkanı var, yoxdur. Yox, hər şeyim. Elə aşağısı bir üç aydır ki, hazırlıq görürəm elə ki, balama. Xəyalımda fikirləşirəm ki, nağarəm ki, balamın ana ruhu şəhidlər. Allah köməniz olsun. Pənah qardaş özü bir dedi, dedi ki, nəsə birdən ehtiyacı olar, çatmasa, yəni biz canla başla deyir, hazırıq. Sağ olun. Elə bax, elə bircə şəhid anaları, topalaşsın hamısı şəhid ataları. Balamızın da ruhu şad olsun. O saat bilirdi, o da mənzir xoşlayan o uşaqdır. Yeni il olanda, Noruz bayramı olanda onun bir ay qabağıma deyir ki, ana bax, gecə buraxmırdım, nana, nə isə, elə bilən tək uşaqdır, nə isə qoymurdum. Deyir ki, ana bax, bircə hər sözüne baxıram, ama uşaqdan 7-8 doğuydu. Amma mən bayram olanda mənə demək ki, gəcir evə. Hə, mən yoldaşlarımdan hərlənəcəm. Çox məzəc xoşlayan oldu. Çox qeyrətli balıydı. Nə bilim, indi hamı deyir ki, tək oğlumdur, onun üçün pis olursan. Amma valla birdən fikirləşirəm ki, mənim 9 dənə oğlum olsa, yenə də başı Əmrahdır. Yenə də mən Əmrah üçün daim oğlu üçün. Allah səbəbiniz olsun. Allah bütün şəhidlərimizə qan rəhmət eləsin. Əziz dostlarımız, burada da bizim şəhid Əmrah qardaşımızın rəsildi. Allah ruhunu şad eləsin bütün şəhidlərimizə. Allah qan rəhmət eləsin. Məkanlar cənnət olsun. Əziz dostlarımız buyurub. Çəkilişimizə də like verə bilərsiniz. Paylaşın yenə kommentlərdə. İnşallah izləyicilərimizin fikrin yenə gözləyəcək kommentdə. Allah hamınızı var eləsin. Allah hamınıza kömək olsun. Allah yenə olanların da canı sağ eləsin ki, sənin kimi ananın gəlir qapısını açır. Bizi oraya yığır. Bizi oraya yığır. Allah kömək olsun. Allah var eləsin. Hər bildə bir dəfə bizim şəhidlərə ehsan verilir. Sağ ol. Allah yenə oğullara birinci çox eləsin. Amin Allah. Vətənin o şəhid balalarının qədrin bilənlərə görə deyirəm. Həm də ki, elə ki, gəlib məsələn, bir dərddə ananın qapısını açıb, bir də halın soruşursa, onun özü savabdır vallaha. Böyük şey, bəli. İndi belədir ki, həmin Pənah qardaşın əmsi oğlu da şəhiddir. 44 günlük şəhid Rüfət qardaşımız. Allah da onu şad eləsin. 44 günlük müharibədə olub. 44 günlük müharibədə olub, o nəmsə oldu. O da şəhiddir. Allah ruhunu şad eləsin. Adı Ülfətdir. Xüsusi təyinatlarının kapitanı olub. Zabidir. Amin, amin. Allah bütün şəhidlərimizin ruhunu şad eləsin. Allah bütün şəhidlərimizin ruhunu amin qardaş, amin. Allah hamımızdan razı olsun. Allah hamımız versin ki, o ki biz anaların yanındadır. Həmişə bizim könlümüzə açır, arxamızda durur. Allah da onun arxasında dursun. Amin Allah. Kim ki şəhidlərin anasına, atasına, nə bilim bir mehriban dindirirsə, bir nə bilim bir neysə əl tutursa, elə bilirsən ki, sana fikirləşsin ki, gecə mən tək döyürəm, bana elə bilən bizim babamızın qədri bilənlər var. Heyli oğullara mətbəy. Hə, amin, amin. Allah anasına, nə bilim, atası varsa atasına doyunca Allah canlarını sağ eləsin. Hə, anasını görmüşəm. Hə, Allah hamısına uzun ömür versin. Yaxşı qeyrətli oğlanlar da biz öləndən sonra da bizim bax elə adamlar görəndə deyirəm ki, hə, bizim balalarımızın arxasında duracaqlar. Məsələn, gətirib məzarına iki dənə qərənfil qoyacaqlar,
bir molla getirip dua okuduracaklar. Kenardan bakan demeyecek. Ana tabici bunların atası anası öldü. Bunlar kimsesiz. Allah'ım sana ruhum şad eylesin.